Xahiş edirəm Bərdədən gələn qonaqlar buyursun. Qaraqoyunlu kəndindən gələn dəyərli qonaqlarımız, əzizlərimiz, mən hər birinizi salamlayıram. Bir daha sizlərə də xoş gəlmisi deyirik. Və ən əsası da sizə təşəkkür düşür niyə? Çünki 300 kilometr yolu qəyət edib bu gözəl məclisimizə gəlmişsiniz. Var olun deyirəm sizlərə, mən hər birinizə can sağlığı arz edirəm. Hoş gördük. Hoş görüşdük. Həmişə toylarda görüşək. Bu simanın hər birisi mənə tanışdı, doğmadı. Hoş gördük sizləri. Hər birinizi salamlayıram. Gözəl ağsaqqalımızı da salamlayıram. Hər birinizə can sağlığı arz edirəm. Həmişə belə məclislərdə görüşək. Necə demişsən? Elimizin adəti, elimizin gözəl adəti nədir? Toydur. Və bugün elimizin, obamızın dəyərli nümayəndələri, dəyərli ağsaqqalları bu toya gəliblər. Bəşir qardaşımızın təklifini, dəvətini qəbul edərək və istəyərək. Mən bir daha hər birinizə təşəkkür edirəm. Elinizə, obanıza həmişə toy qismət olsun. Mən də elinizə, obanıza buradan qucaq dolu salamlarımı göndərib, hər birinizə var olun deyirəm və sözü baxıram. Yaşca böyükdür bu ağsaqqal, elə ilk öncə bu ağsaqqaldan başlayaq. Çox sağ olun söz verdiyinizə görə, çox-çox minnətdaram. Arzu edilən bu gənclər xoşbəxt olsunlar, uzun ömürlü olsunlar. Hər ki valideynlərin gözü aydın olsun. Onlara can sağlığı, uzun ömür, xoşbəxtlik arzu edin. Mən də deyilən sağlıqlara qoşulam. Bu iki gənclə xoşbəxtlik arzu edirəm. Arzu edirəm nömrə valilərdən olsunlar. Xoşbəxt olsunlar. Allah xoşbəxt eləsin. Oğlu qız da olsunlar. Allah xoşbəxt eləsin. Bakirin də gözü aydın olsun. Yoldaşının da bu iki gəncə xoşbəxtlik arzu edirəm. Axşamınız xeyir olsun. Bakir gözün aydın olsun. Allah balanı xoşbəxt eləsin. Bu iki gənclərə uzun ömür, can sağlığı arzu edirəm. Qohumluğunuz əbəd olsun. Sağ olun. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, bütün övlətlərə xoşbəxt olsun. Bakir, gözün aydın olsun, gün o gün olsun ki, sənə nəvə qismət olsun, elə belə də bir xeyir işə gələşik, yəşənlənək. Çox xoşbəxt olsun. Allah mübarək eləsin, oğlu qız olsun. Bakir deyir ki, hamıya doğmadı bizlərə əziz. Kim gəlirsə qucağına Bərdənin. İmam Əli ayaq basıb o yurda qurban olun torpağına Bərdənin. Bizə yadigardı xanım meşəsi. İnam məbədi imamzadəsi. Vardı tarixində bir əfsanəsi. Tər-tər gəlib sorağına Bərdənin. Qurban olum, ayəmi, torpağına Bərdəmi. Neçə yol boşalıb dolub Bərdəmiz. Albanların paytaxt olub Bərdəmiz. Ürəklərdə məskən salıb Bərdəmiz. Bu gün hamımız yığışmışıq Bərdənin nümayəndəsinin sorağına. Ərəflər, manqollar talan etdilər. Canişinlər o yurdu viran etdilər. Bilirsiniz də, axır Şah İskəndəri ora gətdilər. Nüşabə durdu, dayana Bərdənin. Qurban olun, belə torpağına Bərdənin. Belə elmə Bərdənin. Mən fəxr edirəm ki, Bərdəliyəm. Mən fəxr edirəm ki, mənim sağımda, solumda Bərdəlilərdir yanım. Mən görmüşsünüz də, həməşə öz verilişimdə demişəm ki, Bərdəliyəm, Bərdəmlə fəxr edirəm, şehirdə də dedim, indi də deyirəm, qurban olun valla, torpağına Bərdəlim. Mən bir daha sizə təşəkkür edirəm, Allah sizi var eləsin. Bax, məclis sahibi adından çox sağ olun deyirəm ki, zəhmət çəkib, 3 saatlik yolu gəlmişsiniz. Allah sizin də ocağa qismət eləsin.
Bəkir də zəhmət çəksin, keçsin, bax bu borcunu qaytarsın. Yaxşı mı? Amma onda inşallah nəvənlə gedərsən. Nətər dedim qadan qalaraq. Qurban olum. Beləliklə, gözəl bir mahnımız gələcək. Ürəyiniz nə istəyir, o olsun.